Ukrayna Müdafiə Qüvvələri son 24 saat ərzində cəbhənin müxtəlif istiqamətlərində Rusiya ordusunun 40-dan çox hücumunun qarşısını alıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Rusiya qüvvələri əsas səhərlərini Liman, Baxmut, Avdiv və Marin bölgələrinə yönəldib. Rusların Liman istiqamətində Kriminna və Siprin istiqamətində hücum cəhətləri uğursuzluqla bitib. Baxmut şəhərində hücum davam edir. Ukrayna Silahlı Qüvvələri son gün ərzində Rusların 16 hücumunu dəf edib. Avdiv və Marində Ruslar 4 istiqamətli hücum əməliyyatı keçirsə də itkilərlə geri çəkilməli olub. Hazırda Marin uğrunda şiddətli döyüşlər davam edir. Cəbhənin bu hissəsində Ukrayna silahlı qüvvələri Rusların 19 hücumunun qarşısını alıb. Son zamanlarda tez-tez hücuma məruz qalan Şaxtyor istiqamətində həmlə qeydə alınmayıb. Bundan başqa, Ukrayna aviasiyası Rusiya ordusunun canlı qüvvə və texnikasının cəmləşdiyi ərazilərə dağıdıcı zərbələr indirib. Baş qərargahın məlumatına görə Ukraynalılar Rusların 3 bazasını və 3 avia bombasını məhv etməyə müvəffəq olub. Cəbhədəki uğurlu raket qoşunları və artilleriya bölmələri də davam etdirib. Bu bölmələr gün ərzində Rusiyanın canlı qüvvəsinin cəmləşdiyi 2 əraziyə, 2 yanacaq anbarına və elektron döyüş məntəqəsinə zərbələr indirib.